O fikrinizdə qalırsınız. Yəni qətiyyən evdə qalanda biz şirniyyat yeməyək. Ya birincisi belə deyək də evdə qalırıqsa karantin karantindəyiksə evdəyiksə izolyasiyadayıqsa şirniyyat belə deyəndə ki yeyə bilərik amma az yeyək. Az dedikdə ya nə qədər? Yəni bir gündə bir 100 qram tort ye, keks ye, sonra keks ye, bunlardan istifadə eləkinə. Vəssalam bu qədər. Amma ümumiyyətlə yadınızda qalsın. Mənim əzizlərim, həmvətənlərim. Aklınızda qalsın ki, sadə karbohidrat, yəni nə deməkdir, bunu da açıqlayaq. Tez parçalanan şəkərli qidalardan uzaq qalın. Virus, immunitet deyilən bir anlayış var da, xəstəliyin müqaviməti üçün, bədən müqavimətini gücləndirmək üçün şəkər bir nömrəli mənfi təsir göstərir. Ona görə şəkərdən, şirniyyatdan nə qədər az istifadə eləsəz, bəli, balın 80 Şəfqə xan, əcəb eləyirsən, hər şey yiyirəm, əcəb eləyirsən, qozu ye, qozu ye, maşallah, maşallah deyim, bərəkallah, balın 80%-i şəkərdir, məhməzlərim, bal haqqında doğru bildiyiniz o qədər yanlış, belə deyək də, yəni ki, aşırı çox istifadə etdikdə zəiflədir. Başa düşdünüz məni? Amma gündəlik bu nə verir nə yeyim? Fındıq ye, şirniyyat kimi, sütlü şirniyyatlar ye, marojna ye, şokolad ye, kompot iç. Canım sənə desin, meyvələrdən istifadə elə. Marojna yeyəcək. Elə bilərlər koronavirustur bir yazıqlar. Marojna yeyəcək, dondurma hələri yeyəcək. Yəni, deyirəm, sütlü şirniyyatlardan istifadə eləyək, unlu şirniyyatlardan. Şirniyyatı nəyəsə xeyri var, xeyirləndi. Belə deyək, mən sizə açıq deyim. Bax, bizim insanlarda doğru bildikləri yanlış fikirlər var. Güya ki, şirniyyat deyir ki, bizim beynimizi serotonu artırır da şirniyyat insanda. Ona görə də beyin fəaliyyəti yaxşı olur. Elə bir şeylər çox, elə yoxdur. Beyni gücləndirən, aktivləşdirən nədir? Birincisi mayedir, sudur. İkincisi də ki, proteindir, zülaldır. Amma normal, təmiz protein. Amma şəkərin o qədər də, belə deyək də, alüdə çox belə güclü təsiri yoxdur. Adlarını sayın ki, tamaşıqlar qulaq asınlar. Biz protein deyəndə düyün... Zülaldır, zülallı qidalardır. Yəni ki, nədir? Bax, ətdir, toyuqdır, balıqdır. Bax, bunlardan istifadə edin. Beyin fəaliyyəti üçün olmazsa olmazdır, mütləq. Sonra bax, bayaqları İzzət müəllim dedi. Bəs əti, toyuğu, balığı olmayan neyə? Əziz, hörmətli sənətkarımız dedi. Bax, kefirdən istifadə edin. Probiotikdir, prebiotikdir. Probiotik nədir? Bağırsaq, canlı mikroorqanizmlərdir. Prebiotik nədir? O, ölü mikroorqanizmdir. Gedir, düşür bağırsağa, canlanır. Bir sualına cavab verin. Bu əti, toyuğu, balığı olmayan. İndi vəziyyət çətindir. Mərcimək, supersin, bir tanəsin, bax, mərcimək, yaşıl mərcimək, qırmızı mərcimək, bir dək, deyirəm də, bir dək, yaşıl mərcimək, qırmızı, bax, indi bu şeylər, bu yardımlar var, ha, bax, məndən sizə məsləhət, immunitet üçün ən gözəl qırmızı mərcimək, yaşıl mərcimək, lobya, fasulya, brokoli, kabaçki, pərpətöy, soğan, Tur, şüyüt, göyərtilər, bunlardan bol miqdarda çoğundur, bunlardan istifadə edir. O söz yox, bax o protein ki əti deyir, bax onları əvəz eləyən nədir? Bax o dediyimiz mərcimekdir, lobyadır, lobya kimilərdir, fasulya kimilərdir, onlardır. Şükürlər olsun, yardımlarımızın da mərcimek var. Qarabaşaqdır, greçka dediyimiz, bax onlardan istifadə edin. Sonra məsələn, balıq dediyimiz, yəni düzdür, balıq baxalı, amma konservalar var da, açılmamış, hansı ki o virus hava ilə təmasda olur. Balıq ucuzları var. Ağ balıq yeqinən. Doludur. Buzlanmış balıqlar var. Onlardan istə, somon balıqlar var. Bir də ki, ət yemək sağlamlıq demək deyil. Hər gün ət yemək.